Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Ermənistan rəhbərliyinin Dağlıq Qarabağ problemini həll etmək üçün siyasi iradəsi var. Axaras xəbər verir ki, bunu Rusiya lideri sosialist Ermənistanın baş naziri Nikol Paşinyanla görüş zamanı deyib. Münaqişə 10 illərdir davam edir və biz buna bir təhər son qoymalıyıq. Bilirəm ki, bunun üçün sizin siyasi iradəniz var. Biz bunu hər cür dəstəkləyirik. Biz irəliləməyə imkan verəcək əsas məqamları tapmalıyıq, Putin bildirib. Rusiya prezidenti qeyd edib ki, Soçidə danışıqlar mövcud vəziyyəti müzakirə etmək üçün növbəti fürsət olacaq. Onun fikrincə, ən başlıcası sülhə nail olmaq və iqtisadi inkişaf üçün şərait yaratmaqdır. Bu vəzifə həm də 2020-ci ilin noyabrında hərbi əməliyyatları dayandırmaq lazım olan vaxtda qarşıya qoyulub. Rusiya lideri görüşün yekunlarına əsasən irəliləyişin mümkün olacağını ümid etdiyini bildirib. Qarabağ münaqişəsi artıq tarixdə qalıb, 2 il əvvəl həll olunub. Axaras xəbər verir ki, bunu Azərbaycan prezidenti İlham Əliyev Rusiya dövlət başçısı Vladimir Putinlə görüşündə deyib. Prezident qeyd edib ki, Azərbaycan bu yaxınlarda 5 əsas prinsip irəli sürüb. Onların əsasında Azərbaycanla Ermənistan arasında münasibətlər normallaşmalıdır. Bütün bunlar beynəlxalq hüququn əsas prinsiplərdir. Hesab edirəm ki, bunun əsasında normallaşmaya nail olmaq olar. Qarabağ münaqişəsi artıq tarixdə qalıb. 2 il əvvəl həll olunub. Buna görə də bu kontekstdə praktik olaraq müzakirə olunacaq heç nə yoxdur və Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması çox ciddi addımlar tələb olunan formatdır. Prezident İlham Əliyev vurğulayıb. Rusiya artıq öz mövqeyini gizlətmir. Kremlin mövqeyi Azərbaycanın əleyhinədir. Bu sözləri konkret olaraq özəl müsahibə zamanı Azərbaycan Milli İstiqlal Partiyasının qurucusu və ilk sədri eks-deputat Etibar Məmmədov bildirib. Həm söhbətimizlə qısa müsahibəni oxucuların diqqətinə çatdırırıq. Etibar Məmmədovun fikrincə, Rusiya Ermənistan və Qarabağ vasitəsilə Azərbaycandakı mövcudluğunu qoruyub saxlamaq istəyir. Rusiya Qarabağdakı erməniləri bəhanə gətirir. Ona görə də təzyiq göstərməyə çalışacaq. Ancaq Azərbaycanın mövqeyi qətidir və demək olar ki, bu mövqeydə dəyişiklik olmayacaq. Onların təklif etdiyi əlavə mövzu olan status məsələsinin müzakirə salınmasına imkan verilməyəcək. Rusiya Ukraynadan ilhaq olunan Donetsk və Luqanskda təşkil etdiyi saxta referendumları Qarabağda təkrarlaya bilərmi? Çünki Qarabağdakı separatçı rejim Azərbaycanın tərkibinə keçməkdənsə Rusiyanın ərazi vahidi kimi mövcud olmaq istədiklərini dəfələrlə bəyan edib. 2 il ərzində sülh məramlarının müvəqqəti məsuliyyət zonasındakı ermənilərə Rus pasportlarının paylanması barədə xəbərlər də az yayılmayıb. Rusiya buna getsə Azərbaycan və Türkiyəni özünə düşmən edəcək. Hazırda isə Türkiyə və Azərbaycan Rusiyanın regional əlaqələr və dünyaya çıxması üçün əsas yoldur. Ona görə də bu rusların ağlından keçsə də elə bir riskə gedə bilməzlər. Deməli, Rusiyanın əsas niyyəti Qarabağda sabitlik yaratmaq yox, yarana biləcək nizam intizamı pozmaqdır ki, sülh məramlar orada daha çox qalsınlar. Soçidəki görüşdə sülh məramların Qarabağdakı xidməti müddətinin 20 il uzadılacağı haqqında da informasiya yayılıb. Yox, sülh məramlı adı ilə orada olan qüvvələr üstərəfli bəyanata əsasən Azərbaycanın razılığı ilə Qarabağda olmalıdırlar. Missiyanın müddəti 5 ildir. Bu müddətin uzadılması ilə Azərbaycanın razılaşması mənim üçün gözlənilmir. Yəni Qarabağ 2025-ci ildən sonra rusların məsuliyyət zonası olmayacaq. Anladım. Bəs sülh müqaviləsi haqqında nə düşünürsünüz? Sülh müqaviləsi bizim üçün vacibdir. Qərbdən Ermənistana da təzyiq edilir ki, bunu yekunlaşdırsınlar. Çünki sülh müqaviləsi Rusiyanın Cənubi Qafqazdan istifadə imkanlarını azaldır. Moskva üzdə sülh müqaviləsini istədiyini desə də, onlar Qarabağdakı vəziyyətin gərgin qalmasının tərəfdarıdır. Paşinyan ağıllı olsa, sülh müqaviləsindən qaçmayacaq. Soçidə bu sənəd imzalana bilər, sensasiyon şər. Azərbaycan Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə son 2 ildə aparılan sülh danışıqlarında diplomatik müharibədə prinsipial və sərt mövqe sərgiləyib. Ölkə başçısı Ali Baş Komandan kimi müharibə meydanında qazandığımız uğurları diplomatiya masasında da rəsmiləşdirməyə çalışıb və bir an belə həmin xəttdən geri çəkilməyib. Bu sözləri Axaraz açıqlamasında Soçidə keçirilən üçtərəfli görüşlə bağlı danışan millət vəkili Setemin rəhbəri Zahid Oruc deyib. Millət vəkili Ermənistanın bölgədə ikinci cəbhə açmaq niyyətində olan güclərə alət olduğunu və sülh müqaviləsi ətrafında qlobal savaşın getdiyini vurğulayıb. Obrazlı şəkildə belə demək mümkündür ki, əslində hərbi diplomatiya həmişə uğur nəticə verir. Sadə dillə desək, hazırda ordu danışıqlarda iştirak edir. Əslində sülh müqaviləsini də yazan dövlət başçımızın rəhbərliyi ilə 44 günlük müharibədə qələbə qazanan şanlı ordumuzun əldə etdiyi nəticələr və ondan sonra baş verənlərdir. Sentyabrın 12-sindəki şərti toqquşmada buna daxildir. Çünki biz həmin tarixdə baş verənləri də vətən müharibəsinin davamı hesab edə bilərik. O ki, qaldı aparılan danışıqlara artıq səhnənin görünməyən tərəfi ictimailəşib. Sülh müqaviləsi ətrafında qlobal savaşın getdiyi bəlli oldu. Hərənin öz planı var və mən ona sülh planı adını vermək istəmirəm.
Lakin təhlükəsizliyə bölgəni yenidən uzun illər və əsrlər boyu düşmənçilik mərkəzini döndərməmək, münaqişə erasını bağlamaq və yeni mərhələyə qədəm qoymaq məqsədini yeganə Azərbaycanın irəli sürdüyü model özündə ehtiva edir. Öncə Paşinyanın, sonra isə Ermənistanın baş nazirinin xüsusi tapşırıqlar üzrə səfiri Edmond Markuyanın Valdai diskussiya klubunda Putin Qarabağla bağlı verdiyi fikirlərdə bu açıqlamadan biz masada Azərbaycanın təkliflərinin olduğunu bildik. Belə bir şəraitdə İranın bu müqavilənin işə düşəcəyi şəraitində özünü sərhəddə təhlükə görməsi və oraya hərbi qüvvələrin yığılmasını Avropa Birliyinin tarixində ilk dəfə 40 nəfərdən ibarət zahirən mülki libaslı bir taboru bölgəyə gətirilib. Basarkeçirdən Zəngəzuradək müşahidə məntəqələri quraraq oraya yerləşməsini Azərbaycanın son bir ayda beynəlxalq missiyada xarici işlər nazirləri, parlamentlər və Rusiyanın bugünkü danışıqları müəyyən bir səviyyəyə çatdırmağa və sənədlərin imzalanmasına nail olmağa çalışacaq. Bu əlbəttə ki, proseslərin təhlili nəticəsində gözlədiyimiz qənaətdir. Zahid Oruç Paşinyanın Rusiyanın təsir dairəsindən çıxdığını göstərmək üçün bugünkü görüşdə də müəyyən addımları atmağa çalışacağını qeyd edib. Millət vəkili İlham Əliyevin üçtərəfli görüşdə Naxçıvanla quru əlaqənin təmini və qanunsuz hərbi birləşmələrin çıxarılması məsələsinin reallaşmasına çalışacağını bildirib. Azərbaycan isə maksimum dərəcədə öz müstəqilliyini gücləndirmək, ərazi bütövlüyünü qorumaq və suverenliyini tam bərpa etmək üçün çalışır. Qarabağ məsələsindən qəbul edilən sənədlərin heç birindən bəhs olunmur. Ona görə də Vardanyanın pulu ilə Xankəndidə əhalini yığıb miting keçirməklə Bakı və İrəvana təzyiq göstərməyə çalışırlar. Bu ötən əsrin 90-cı illərində baş verib. Xankəndi və ətrafında yaşayan sadə erməni əhalisinə belə planlar yalnız zərbə vurur. Onlar sabah mitinglər bitəndən sonra yenə öz qapılarında təsərrüat qayğıları və real sosial problemlərini görəcəklərini, bu gerçəkləri yaşamalı olduqlarını dərk edirlər. Təhlükəsizliyə isə zəmanəti heç kim yox, məhz Türkiyə və Azərbaycan verə bilər. Fikrimcə, bugünkü görüşdə İlham Əliyev 10 noyabr bəyanatındakı iki maddənin reallaşmasına, yəni hərbi birləşmələrin tamamilə ərazimizdən çıxarılmasına, eyni zamanda Naxçıvanla quru əlaqənin açılmasına nail olacaq. Delimitasiya və demarkasiya, yekun sülh müqaviləsi məsələsi isə növbəti görüşlərdə öz həllini tapacaq. Putinin qlobal geosiyasi savaşların yaşandığı və sonuncu Praqa görüşündə əldə olunan razılaşmalar fonunda Soç görüşündə hansı sənədin imzalanmasına nail olmaq üçün bütün imkanlarını səfərbər edəcəyini düşünürəm. Soç görüşünün Bakının gündəliyinə uyğun keçiriləcəyi ehtimalı daha böyükdür. Nəinki İravan yaxud Moskvanın. Görüş Rusiyanın bölgədə təşəbbüsü Qərbin əlindən almağa hesablanıb və Qərbin bölgəyə girişinə Ermənistan şəraiti yaratması fonunda Ruslar erməniləri yenidən evə qaytarmaq üçün istəyişlərini verəcək gözləntisi yaranır. Hərçənd güclü bənd olan Bakının mövqeyi nəzərə alınmadığı təqdirdə buna nail olmaq mümkün deyil. Rusiya Xankəndidəki miting ssenarisi ilə Bakıya təzyiq edə bilməyəcək. Azərbaycanın Qarabağla bağlı bir mövqeyi var və Xankəndi ətrafında siyasi iqtisadi hərbi üstünlüyə malik olması mövqeyini gücləndirir. Rusiyanın geosiyasi baxımdan üzləşdiyi vəziyyət də Ankara-Bakılı ikilisindən uzaqlaşacaq gedişini etməsini məhdudlaşdırır. Görüşün əsasən üçtərəfli razılaşmaların icrası üzərində fokuslanacağı ehtimalı ön plandadır. İstisna deyil ki, üçtərəfli razılaşmaların qeyd olunacağı və sülh sazişinin Moskvanın vasitəsilə hazırlanması ilə bağlı yekun bəyanat qəbul edilə bilər. Bura sərhəd və kommunikasiya məsələləri də daxildir. Lakin Qarabağın adının ümumiyyətlə mümkün bəyanata daxil edilməsi ehtimalı yoxdur. Əliyev 10 noyabr bəyanatının icra edilməyən erməni qoşunlarının çıxarılması, Naxçıvana maneəsi keçidin verilməsi bəndləri üzərində xüsusi dayanacaq və Qarabağın Azərbaycanın daxili məsələsi olduğunu prinsipindən çıxış edəcək.